Avropa bilirsiniz ki, hər zaman təbiətin dostu olmaq üçün çağırışlar edir və artıq yaxın gələcəkdə ətraf mühiti qorumaq məqsədi ilə havaya CO2 buraxan bütün avtomobillərin satışı və istifadəsi qadağan ediləcək. Niderland əslində bununla bağlı təbiətə ən yaxın və dost olan ölkələrdən biridir, demək olar ki, ilk sıralarda gəlir. Elə ona görə də Niderlandın hədəfi 2025-ci ilə qədər artıq avtobusları yeniləmək və dizel olan avtobusların istifadəsini qadağan etməkdir. Və hazırda Niderlandda artıq elektrikli avtobusları xəttə buraxıblar. Arxamda da görürsünüz, bu avtobus məhz elektrikli avtobusdur. Overijssel əyalətində ötən ilin dekabr ayında 250 elektrikli avtobus xəttə buraxıldı. Avropada ilk dəfə 2013-cü ildə elektrikli avtobusu hərəkət cədvəlinə daxil edən ölkə Niderland olub. Həmin ilin yazında Friesland əyalətinin ictimai nəqliyyat orqanı ilk dəfə elektrikli avtobus xəttə buraxıb. Həmin avtobus 2016-cı ilin sonuna qədər Friesland da istifadə edilib. Daha sonra Niderlandda 2018-ci ilin sonunda daha 360 elektrikli avtobus xəttə buraxılıb. 2019-cu ilin sonunda isə bu rəqəm artıq 770-ə yüksəlib. Hal-hazırda Niderlandda 5000-dən çox elektrikli avtobus var. Bu isə ölkə üzrə ümumi avtobusların 15%-ini təşkil edir. Təkcə 2020-ci ilin sonunda Niderland hökuməti 1400 yeni elektrikli avtobus alıb. Avropa isə 2016-cı ildə ətraf mühitin qorunması ilə bağlı bir razılaşma imzalayıb. Razılaşmanın şərtlərinə əsasən isə Niderland 2025-ci ilin sonlarına qədər dizel avtobusların artıq xəttə buraxılmamasına qərar verib. Çünki təbiəti artıq zəhərləməmək istəyirlər. 2030-cu ildən etibarən artıq Avropada dizel avtobusları işləməyəcək. Hal-hazırda Niderlandda ən çox istifadə edilən elektrikli avtobus Çin və Fransanın ortaq istehsalı olan e-bus kobüsləridir. Təmiz hava və səssizlik Avropa insanının gələcəkdə görmək istədiyi dünyada çox vacib şərtlərdəndir. Elektriklə işləyən avtobuslarda həm ətraf mühiti qoruyur, həm də hərəkəti çox səssizdir. Elektrikli avtobuslar rahat və təbiət dostudur. Ancaq ilk başlarda bəzi problemlər də yaşadıb sürücülərə. Çünki sürücülər dizel avtobusları sürməyə alışdıqlarından əvvəlcə elektrikə keçməyi öyrənməli oldular. Bu çox fərqli idi onlar üçün. Yeni avtobuslar topladıqları enerji ilə 3 saat fasiləsiz hərəkət edə bilirlər. Daha sonra sürücülər sərnişinləri narahat etmədən avtobusları yenidən şarj etmək məcburiyyətindədirlər. Niderlandın təbiət dostu olan elektrikli avtobusları gün ərzində 2 dəfə enerji toplamalıdırlar. Elə ona görə də Niderlanddakı dayanacaqlara, bax belə, xüsusi yerlər də quraşdırılıb avtobusların enerji toplamaları üçün. Bir dəfə enerji topladıqdan sonra isə qət edə biləcəkləri məsafə 250-300 km arası dəyişir. Gedə biləcəkləri maksimal sürət isə 80-90 km arasındadır. Hədəflər çox yüksək olsa da Avropa İqtisadiyyat Departamenti önümüzdəki 2 il ərzində Avropa ölkələrinin elektrikli avtobuslar ilə təminatının korona böhranı ilə əlaqədar yavaşlayacağını proqnozlaşdırır. Çünki pandemiya səbəbindən birlik daxilində təxirə salınmış tenderlər, gecikən sifarişlər bunu deməyə əsas verir. Xatirə Sərdar qızı, Realın Avropa Bürosu.